Keçmiş deputat İlham Əliyevin keyfim yaxşıdır açıqlamasının səs yazısı yayıldı. Xəbər verdiyimiz kimi Abşeron rayon məhkəməsinin qərarı ilə 15 sutka həbs cəzası alan Ramiz Mehdiyevin kürəkəni, keçmiş deputat İlham Əliyev və qudası Rövşən Mustafayev bugün azadlığa çıxdı. Sabiq deputat həbsdə olarkən haqqında yazılan keyfim yaxşıdır xəbəri ilə bağlı danışıb. Bildirib ki, əgər 2 gün ərzində onun o sözünün audio yazısı verilməsə, o həmin saytı cəzalandıracaq. Çünki deyilməyən sözə görə insanı cəmiyyət qarşısında alçaltmaq və nüfuzdan salmaq şərəfsizlikdir. Şərəfsizlik isə cəzalandırılmalıdır. Həmin xəbəri yayan Demokrat AS saytı isə məlum səs yazısını bugün paylaşıb. Vasif, mənim kefim yaxşıdır, Vasif. Bəli, bəli, mənim. Mənim də kefim yaxşıdır. Ya kefimiz yaxşı qalsın. Yaxşı olsun, olsun mənim, mənim. Burası da bunu siyasiləşdirirlər, İlham müəllim. Ya, Vasif, başın bırak geçsin. Ne olacak, olacak. Her şey qaydasındadır. Davay. Ha, onda cavab vermək istəmirsiniz, da? Heç nə vermək istəmirik, heç nə istəmirik. Yaxşı canım.